Hər kəsə salam dostlar, hər birinizi xoş gördük. Bugün sizlə Social Blade haqqında danışacağıq. Social Blade nədir? Bir çoxumuz YouTube kanalı yaratmaq istəyirik və oradan qazanc əldə eləmək istəyirik, amma bilmirik ki, hansı kanallar təqribən nə qədər məvacib əldə eləyir, nə qədər pul qazanır. Bunu öyrənmək üçün həmin bu Social Blade saytı mövcuddur. Görürsünüz, burada girirsiniz Google Chrome-da, любой browser-da yazırsınız Social Blade. İlk çıxan sayta daxil olursunuz. Daxil olduqdan sonra belə bir pəncərə bizi qarşılayır, belə bir sayt bizi qarşılayır. Oradan sonra hansı kanalın nə qədər qazandığını öyrənmək istəyirsinizsə, daxil olursunuz həmin kanala. Misal üçün yazaq burada A4. A4 Rusiyanın məşhur bir blogeridir. Ən çox da uşaqların sevimlisinə çevrilən bir blogerdir. Daxil oluruq istədiyimiz həmin kanala. Kanalın ssılkasını, linkini kopya edirik və qayıdırıq həmin Social Blade saytına. Ora qayıtdıqdan sonra yuxarıda burada görürsünüz YouTube yazılıb. Burada bir çox sosial şəbəkələr mövcuddur. Burada YouTube-u seçirsiniz. Standart olaraq orada YouTube qeyd olunur onsuz da. Və burada sağda axtarış bölümü görürsünüz. Həmin kopya elədiyimiz linki axtarış bölümünə yapışdırırıq və irəli düyməsini sıxırıq. Və bizi belə kanal qarşılayır. Görürsünüz, burada həmin kanalın qazancını göstərir. Ətraflı bir məlumat verir həmin kanal haqqında. Kanal nə kanalıdır? Entertainment yazılıb görürsünüz burada. Channel type. Hansı ölkəyə məxsusdur? Onu da göstərir. Nə qədər izləyicisi var? Görürsünüz, burada 44 milyon 500 min izləyici göstərir. Burada upload nə qədər video yükləyib onu qeyd edir və bu yaşıl rəngdə burada qazancı göstərir. Həmin bu kanal demək aylıq 164.400 dollardan 2.600.000 dollara qədər qazanc əldə edir və illik isə 2.000.000-dan 31.600.000 dollara qədər qazanc əldə elədiyini göstərir bizə həmin bu Social Blade saytı. Amma burada tam real rəqəmlər göstərilmir, hardasa təqribi göstərir, ona görə 164.000-dən 2.000.000 aralığında göstərir. Bu hardasa 2.600.000 qeyd eləyibsə, bunun 30% qədərində hardasa məvacib qazanır həmin bu kanal. Onu da hesablayıb, baxaq görək nə qədə eləyir. Təqribən, misal üçün, 2.600.000 onu vırırıq, 30%-ını çıxardırıq. Aylıq bu kanal 780.000 dollar gəlir əldə eləyir. İllik isə 31.600.000 dollara qədər göstərir. 31.600.000 isə onu da vururuq 30%-a. İllik bu kanal 9.480.000 dollar qazanc əldə eləyir. Gördüyünüz kimi burada gündəlik olaraq da aşağıda göstərir. Hər videonun qarşısında, misal üçün, hər günün qarşısında ayın 15-i, 16-sı, 17-si, misal üçün, göstərir 6.000 dollardan 96.000 dollara qədər qazanc əldə eləyib. Digər gün, görürsünüz, 0 göstərir, digər günü qazanc əldə eləməyib həmin bu kanal. Növbəti gün 5.300-dən 84.700 dollara qədər qazanc əldə eləyib. Gündəlik olaraq qazancıları da həmin bu kanal, həmin bu sayt bizə burada göstərmiş olur. Keçək digər başqa bir kanala baxaq. Misal üçün, yazaq bura Alixan Rəcabov, yerli bir kanala baxaq. Alixan da çox istedadlı bir aktyordur, hamınız tanıyırsınız. Həmin Alixanın da səhifəsinin kanalını, deməli, ssılkasını kopya eləyirik. Və qayıdıb Social Blade-də axtarış bölümündə yapışdırırıq. Və baxaq görək, Alixanın kanalı nə qədər qazanc əldə eləyir. Burada da bizdə göstərir ki, Alixanın kanalı 1200 dollardan aylıq olaraq 19200 dollara qədər qazanc əldə eləyir. Bunda 30%-ını fikirləşsək ki, biz real olaraq həmin bu kanalı qazanır. Hesablayaq, baxaq, 19200 vuraq 30%. Həmin bu kanal aylıq olaraq 5760 dollar qazanc əldə eləyir.
illi isə 14400 dollardan 230500 dollara qədər göstərir. 230500 vura 30%. İlli isə 69150 dollar qazanc əldə edir həmin bu kanal. Belə maraqlı bir saytdır. İstədiyiniz istənilən bir kanalın qazancını burada baxa bilərsiniz. İstənilən bir kanalı baxa bilərik. Misal üçün bu oğlanın kanalı deyək Mahir Məmmədli tez-tez qarşımıza çıxır. Bu cavan qardaşımız Amerikada yaşayır deyəsən. Bunun kanalına baxaq. Görək Mahirin kanalı nə qədər qazanc əldə eləyir. Maraqlıdır. Linki eyni qaydada kopya eləyirik. Social Blade-də yapışdırırıq. Və baxaq. Deməli, Mahir qardaşımızın kanalı 329 dollardan 5300 dollara qədər aylıq qazanc əldə eləyir. Baxaq, 5300 dolların 30%-i aylıq ortalama 1590 dollar qazanc əldə eləyir. Cavan olmağına baxmayaraq, maşallah, halal olsun. Yaradıb, qazanır, işləyir, öz üzərində çalışır. Bu qədər dostlar. Elə dedim, çəkim, bilməyənlərində xəbər olsun. Bir çoxları məndən soruşurdu. Ona görə dedim, çəkim qoy, ümumilikdə hamı baxsın, hamı bilsin. İstəyən hər bir kəs, maraqlanan hər bir kəs girib istədiyi hər bir kanalın qazancına baxa bilsin. Ümid edirəm ki, maraqlı bir xəbər vermiş oldum sizə. Ümid edirəm ki, bir xeyrim dəymiş oldu bu cəhətdən. Çox sağ olun ki, baxdınız, vaxtınızı ayırdınız. Hər birinizə minnətdaram. Özünüzdən müğayət olun. Abunə olmağı və bəyənməyi unutmayın. Sağ olun, dostlar.